Dostlar, hər vaxtınız xeyir olsun. Məndən soruşurlar 7 düymə, 4 düymə nədir Priuslarda? Demək, baba, burada görürsünüz 4 dənə knopka var. 7 düymə burada olur 3 dənə, burada olur 4 dənə. 7 düymə bunlar nəzərdə tutulur. Yəni kimlər ki Prius almaq istəyir, sual verirlər mənə, çox yazdılar kommentariya da. İstədim ki biri bir video çəkim, göstərim 4 düymə nədir, 7 düymə nədir. Yenə də təkrar edirəm. 4 düymə görürsünüz burada 1, 2, 3, 4. Bu 4 düymə gedir. 4 düymədir. Burada 3 dənə düymə olur balaca. Burada da 4 dənə düymə olur. Olur 7 düymə. Onlar oca 7 düymədir. İndi sual verirlər ki bu ilə onların arasında nə fərq var? O 7 düymədə belə deyək də, o 7 düymələrdə bluetooth olur, xəritə olur, qaraz açma olur. Yəni belə bəzi şeylər var ki,